Hər vaxtınız xeyir, Real İnterviyu efirdədir. Türk Dilli Dövlətlərin Əməkdaşlıq Şurasının informasiya və media üzrə məsul nazirləri, yüksək vəzifəli rəsmilər işğaldan azad olunan Ağdam şəhərinə, həmçinin müharibə dövründə Ermənistanın hədəfə aldığı və terror törətdiyi Gəncə şəhərinə səfər ediblər, oradakı vəziyyətlə tanış olublar. Təşkilata üzv ölkələr informasiya və media sahəsində qarşılıqlı platforma çərçivəsində hansı işləri görəcəklər, Qarabağa nə kimi töhfələr verəcəklər suallarımızı studiyamızın qonağı, Teleqraf Media Qrupun rəhbəri Aynur Camala ünvanlayacağıq. Xoş gördük, Aynur xanım. Xoş gördük. Aynur xanım, öncə istəyərdim ki, bu Türk Dilli Dövlətlərin Əməkdaşlıq Şurasının toplantısının Bakıda keçirilməsinin əhəmiyyətindən danışaq. Mən bu toplantını həqiqətən çox mühüm və həm Azərbaycan üçün, həm də bütövlükdə Türk dünyası üçün çox mühüm və əhəmiyyətli bir tədbir hesab edirəm. Ona görə ki, bu toplantı Türk Şurasına daxil olan Türk dilli ölkələrin artıq yeni bir əməkdaşlıq sferasına daxil olmasının təməli deməkdir. Yəni, biz artıq bu Türk dilli dövlətlər birliyində əməkdaşlığın və tərəfdaşlığın, qarşılıqlı münasibətlərin artıq yeni bir mərhələdə inkişafa qədəm qoymasının şahidi oluruq. Biz bunun nədə şahid olduq? Birinci növbədə bizim 44 günlük Qarabağ müharibəsində biz Türkiyə dövlətinin bütün resursları ilə siyasi və mənəvi dəstəyini Azərbaycan üçün belə deyək, əsirgəmədiyini şahid olduq. Media müstəvisində, informasiya müstəvisində çox ciddi şəkildə biz Türkiyə dövlətindən və Türkiyə mediasından dəstək aldıq və Azərbaycan həqiqətlərinin dünyaya çatdırılmasında həqiqətən Türkiyə mediası, Azərbaycan mediası ilə demək olar ki, çiyin-çiyinə işlədilər. Bizdən yanaşı, hətta bizdən daha da artıq belə deyək, mükəmməl bir iş, fəaliyyət ortaya qoydular. Bu tədbirin əhəmiyyəti həm də bizim üçün nədir? Bilirsiniz ki, Türk Şurası 12 il əvvəl məhz Naxçıvan şəhərində onun ilk tədbiri keçirilib və orada ilk saziş imzalanıb bu Türk Dilli Dövlətlər Birliyinin yaranması ilə bağlı. Təbii ki, sual oluna bilər ki, niyə məhz Naxçıvanda? Məsələn, bu Türk Şurasına daxil olan ölkələrin istənilən birinin paytaxtında bu tədbir keçirilə bilərdi. Amma məhz Naxçıvan seçildi. Nəyə görə? Çünki Naxçıvan coğrafi baxımından bu Türk dilli ölkələri belə deyək, birləşdirən bir dəhlizdir. Yəni, Türkiyəni Azərbaycanla, eyni zamanda Orta Asiya ilə birləşdirən bir dəhliz rolunu oynayır və mən düşünürəm ki, Naxçıvanı da məhz bax bu nöqteyi nəzərdən, bu aspektdən onlar ilk tədbir üçün, belə deyək ki, o ev sahibliyi eləmək üçün məhz Naxçıvanı seçmişdilər. Və burada mən xüsusi amil olaraq, xüsusi faktor olaraq Azərbaycan dövlətinin və Azərbaycan prezidenti cənab İlham Əliyevin fəaliyyətini xüsusi qeyd eləmək istəyirəm. Çünki bilirsiniz, bu Türk Şurasının ümumiyyətlə fəaliyyətinin genişlənməsində, Türk dilli ölkələr arasında bu əlaqələrin qurulmasında, xüsusilə Türkiyə ilə əlaqələrimizin bu dərəcədə sıxlaşmasında mən düşünürəm ki, prezident İlham Əliyevin rolu danılmazdı, xidmətləri danılmazdı. Çünki Türkiyə ilə Azərbaycan heç vaxt indiki qədər bilirsiniz ki, yaxın olmayıb. Ümumiyyətlə, türk dilli ölkələrlə, Orta Asiyadakı türk dövlətləri ilə əlaqələrimiz heç vaxt indiki səviyyədə bu qədər inkişaf etməmişdi. Macaristanla bilirsiniz ki, o da həmin o qurumda müşahidəçi qismində iştirak edir. Macaristanla əlaqələrimiz yüksək səviyyədədir. Sonra Türkmənistanla əlaqələr yüksək səviyyədədir. Biz həmin o dostluq yatağı ilə bağlı bilirsiniz, Azərbaycanla Türkmənistan arasında razılaşma oldu. Türkmənistan artıq Türk Şurasına üzv olmaq üçün müraciət edib. Yəni, bilirsiniz, münasibətlər o dərəcədə yüksək səviyyədə inkişaf eləyir ki, mən düşünürəm ki, bax bu Türk Şurasının Bakıda keçirilən bax bu son toplantısı, orada Türk Şurasına üzv olan dövlətlərin informasiya və mediaya məsul nazirlərinin toplaşaraq bir tədbir keçirilməsi növbəti mərhələdə münasibətlərimizin, əməkdaşlığımızın hansı müstəvidə inkişaf eləməyinin bir təməli bünövrəsi oldu. Yəni, biz artıq bununla göstərdik ki, Türk dünyası bir yerdədir. Bərabər işləyəcək, bərabər çalışacaq, xarici müdaxilələrə, xarici hücumlara qarşı bərabər cavab verəcək və bu da birinci növbədə təbii ki, media müstəvisində daha çox aktualdır. Yəni, biz bilirsiniz, həmin o tədbirdə də bu qeyd olundu. Biz ön cəbhədə, döyüş meydanında faşizmə qarşı mübarizə apardıq və qalib
qalib gəldik. İndi növbəti mərhələ rəqəmsal faşizmə qarşı bir mübarizədir. Yəni informasiya müstəvisində bu dezinformasiyalara qarşı Türkiyəyə, Azərbaycana, digər Türk ölkələrinə ünvanlanan dezinformasiyalara qarşı öz əlaqələrimizi sıxlaşdıraraq, gücümüzü birləşdirərək bax bu prosesdə fəal iştirak eləmək. Aha. Aynur xanım, az öncə mən qeyd elədim. Deməli onlar Ağdamda həm də Gəncədə olublar, bilirsiniz ki, orada vəziyyətlə tanış olublar. Onlar gördüklərini Türk dövlətlərinə çatdırmaq istiqamətində sizcə hansı addımlar atacaqlar? Ümumiyyətlə bir addımlar ata biləcəklərini? Əlbəttə, bax o səfərlərin özünü də mən çox yüksək qiymətləndirirəm nəyə görə? 44 günlük müharibə başa çatdı. Dediyimiz kimi biz artıq informasiya müstəvisində bir müharibə aparırıq və bu inanın ki, o döyüş meydanında gedən müharibədən daha çətin və daha müşkül bir müharibədir. Biz dezinformasiyalarla üz-üzəyik, qarşımızda çox belə bütün sifətləri ilə yaramaz bir düşmən var və biz o düşmənin dezinformasiyalarının qarşısını yalnız öz həqiqətlərimizlə ala bilərik. Və bu həqiqətlərin dünyaya çatdırılmasında da mən düşünürəm ki, Türk Şurasına daxil olan ölkələrin bizə dəstəyinin çox önəmi var. Və mən düşünürəm ki, məhz müharibədən sonra bax, bu tədbirin keçirilməsi də elə bu məqsədə xidmət eləyirdi ki, Türk Şurasına daxil olan dövlətlərin də imkanlarından, potensiallarından istifadə edərək biz öz həqiqətlərimizi dünyaya çatdıraq. Doğrudan da həmin o informasiya və media üzrə məsul nazirlər Bakıdakı toplantıdan sonra Gəncədə oldular, Ağdamda oldular. Məsələn, Gəncədə oldular dinc əhaliyə qarşı o edilmiş terror aktlarının nəticələrini gözləri ilə gördülər. Dinc insanlara qarşı necə SCAD raketlərindən istifadə olunubdu. Digər istifadəsi qadağan edilmiş, bütün dünyada istifadəsi qadağan edilmiş ballistik raketlərdən istifadə olunubdu. Onlar yerindəcə bu fəlakətin nəticələrini öz gözləri ilə gördülər. Dünyaya bir çağırış elədilər. Dünyanın diqqətini bax bu Azərbaycanın o dinc insanlarının belə deyək də o günahsız yerə həlak olunması faktına diqqəti yönəltdilər. Beynəlxalq təşkilatlara çağırışlar olundu və mən düşünürəm bu çox vacib bir məsələdir. Çünki bu günəcən çox təəssüflər olsun ki, 44 günlük müharibə ərzində Ermənistan ərazisindən Azərbaycanın dinc əhalisinin yaşadığı bölgələrə atılan bax bu ballistik raketlərlə bağlı çox təəssüflər olsun ki, biz lazımı bir belə deyək də o münasibəti görməmişik. Lazımı Ermənistana ünvanlanan, Ermənistana yönəlik biz hər hansı bir təzyiq və təsir metodları ilə hələ ki üzləşmirik. Yəni dünya sanki bir seyirçi mövqeydədir. Yəni siz təsəvvür eləyin ki, belə bir hadisə Ermənistana qarşı olsaydı, Azərbaycan Ermənistana belə raketlərə atsaydı və orada dinc əhali həlak olsaydı, inanın ki, indi bütün dünya bizim üstümüzə hücum çəkərdi. Amma bugünə qədər biz nə Avropa Birliyinin, nə ATƏT-in, halbuki ATƏT-in Minsk qrupu bax, bu münaqişənin həllinə birbaşa belə deyək də məsul bir qurumdur, onun bir missiyası vardı. Bugünə qədər buna heç bir münasibət göstərilmir, yəni suskun bir mövqe ortadadır. O baxımdan da mən düşünürəm ki, bax, Türk Şurasına üzv ölkələrin, informasiya və media nazirlərinin Gəncəyə səfəri bax, bu baxımdan çox böyük önəm daşıyır və biz bunun nəticələrini təbii ki, görəcəyik. Ondan sonra onlar Ağdamada səfər eləyiblər. Mən düşünürəm ki, bax, bununla bağlı xüsusi qeyd eləmək lazımdır ki, bilirsiniz, o ermənilərin, erməni xalqının bir dünyada məzlum siması vardı. Biz əslində 44 günlük müharibədən sonra onların o məzlumluq o simasının yalan olduğunu, bir maska olduğunu dünyaya göstərmiş olduq. Yəni bu günəcən xarici jurnalistlər gəlib həmin o işğaldan azad olunmuş bölgələrimizə səfərlər edirlər, ölkəmizdəki diplomatik korpusların nümayəndələri səfərlər edirlər. Yəni, artıq bütün dünya gözü ilə görür ki, Qarabağda bizim işğal olunmuş ərazilərimizdə ermənilər necə dəhşətli fəlakətlər törədiblər. Yəni, bir müharibənin törətdiyi fəlakət bir başqa nəticədir. Bir də o ərazilərin, o torpaqların, oradakı o insanların, dinc insanların
ev eşiğinin, yurt yuvasının yağmalanması, dağıdılması bir başka faciədir və bir başka fəlakətdir. Və mən düşünürəm ki, bax, biz bunu dünyaya göstərmiş olduq. Və həmin elə o Ağdamda mən düşünürəm ki, oradan verilən mesajlar son dərəcə önəmlidir. Məsələn, Türkiyə Prezident Administrasiyasının media və informasiya üzrə məsul rəsmisi Hürmətli Fəxrəddin Altunun birbaşa UNESCO-ya çağırış etməsi çox önəmli bir məsələdir ki, cənab Altun çağırış etdi ki, UNESCO mütləq buradakı maddi mədəniyyət abidələrinin dağıdılması məsələsinə münasibət bildirməlidir, Azərbaycanın yanında olmalıdır və bu maddi mədəniyyət abidələrinin bərpasında bütün dünya Azərbaycana dəstək göstərməlidir və eyni zamanda BMT bu məsələdə Azərbaycanın yanında olmalıdır. Çünki burada insan hüquq və azadlıqları sözün həqiqi mənasında pozulub, 49-cu ildə qəbul olmuş Cenevra Konvensiyasının müddəaları pozulub və bugünə qədər də o davam eləyir. Siz bilirsiniz ki, o minaların belə deyək də, bastırıldığı ərazilərin xəritəsi bugünə qədər Azərbaycana verilmir. Bugünəcən bizim dinc insanlarımız həlak olur, hərbiçilərimiz həlak olur o minaya düşməklə. Yəni 20 nəfər artıq mülki şəxsimiz vəfat eləyib, 95 nəfər ağır yaralıdır. Yəni bu böyük rəqəmlərdir də belə götürəndə dinç dövrdə bizim insanlarımız minadan ölür. Və biz bunun qarşısını heç cür ala bilmirik, biz Ermənistana təsir göstərə bilmirik və dünya da bu məsələdə Azərbaycana dəstək vermir təəssüf ki. Aha. Aynur xanım, necə düşünürsünüz? Ümumiyyətlə işğaldan azad olunan ərazilərin bərpasına onların bir qatqısı olacaq mı? Əlbəttə, çox böyük qatqısı olacaq. Çox gözəl sualdır bu. Çünki artıq biz o toplantıda da, Ağdam səfərində də, Gəncə səfərində də bununla bağlı çox maraqlı biz fikirlərin, bəyanatların şahidi olduq. Məsələn, mən xüsusi qeyd eləmək istəyirəm ki, Özbəkistan rəsmisinin Qarabağda, o işğaldan azad olunmuş bölgəmizdə məktəb tikmək təklifi. Yəni, bilirsiniz, bu çox gözəl bir addımdır. Çünki, bilirsiniz, Özbəkistan bugünəcə ümumiyyətlə Türk Şurasında müəyyən qədər neytral bir mövqeydə idi və bu əlaqələrə o qədər də maraqlı deyildi. Və Özbəkistanın bugün o çağırışla, o təkliflə çıxış eləməsi, mən düşünürəm ki, təkcə Azərbaycan üçün yox, bütövlükdə Türk dünyası üçün çox böyük bir, belə deyək də, mühüm bir addımdır. Bundan əlavə orada bu Türk Şurasına daxil olan ölkələrin biznes şirkətlərinin gəlib o yenidən qurma bərpa prosesində iştirak eləməsi, eləmək istəmələri, yəni bununla bağlı təkliflərin səsləndirilməsi, həmin bölgələrdə xəstəxanaların inşa etdirilməsi ilə bağlı təkliflər. Yəni düşünürəm ki, bütün bunların hamısı çox yaxşıdır. Əlaqələrimizin genişlənməsi baxımından, Türk dünyasının bir araya gəlməsi baxımından çox mühüm təkliflər və mühüm addımlardır. Və bu toplantının ardınca çox sevindiricidir ki, növbəti bir tədbir keçiriləcək Türk Şurası çərçivəsində. Bu Türk Şurasına daxil olan dövlətlərdəki belə deyək ki, o iqtisadi qurumların iştirakı ilə bir biznes forumun keçirilməsi. Həmin o biznes forumunda əsas məqsədi Qarabağdakı, bax bu dağıntılara məruz qalmış bizim bu ərazilərimizdəki bərpa və yenidən qurma işlərində Azərbaycana dəstək vermək. Və mən düşünürəm ki, bax bu həmin o prosesin sürətlənməsində Azərbaycana çox böyük stimul olacaq. Bilirsiniz ki, Qarabağın bərpası ilə bağlı dirçəliş fondu yaradılıb. Necə düşünürsünüz? Türk dövlətləri fonda maliyyə dəstəyi göstərə bilərlərmi? Belə bir təşəbbüslə çıxış edə bilərlərmi? Gözlənləndim ümumiyyətlə. Əlbəttə, mən düşünürəm ki, təkcə Türk Şurasına daxil olan ölkələr deyil, ümumiyyətlə dünyanın istənilən ölkəsində yaşayan insanlar, şirkətlər, qurumlar, təşkilatlar bu fondlara yardım eləyə bilərlər. Mən bildiyim qədər o təşkilatların nizamnaməsində bununla bağlı heç bir yəni, problem yoxdur, qadağa yoxdur. Və dünyanın, demək olar ki, hər yerində Azərbaycanlılar yaşayır və onların böyük əksəriyyəti müəyyən imkanlara sahib insanlardır.
insanlardır. Ve mən düşünürəm ki, bax, həmin o insanların da imkanlarından, əlaqələrindən, bax, bu qurumların, siz Dirçəliş Fondunu dediniz, mən eyni zamanda Yaşat Fondunu da xüsusi qeyd eləmək istəyirəm ki, bax, bu fondlara təbii ki, maddi yardımların, dəstəklərin olunması çox önəmlidir. Yəni, Yaşat Fondu çox yaxşıdır ki, yəni təkcə maddi yardımlarla kifayətlənmir. Eyni zamanda bizim qazilərimizə və bu müharibədə həlak olmuş şəhidlərimizin ailə üzvlərinə həm də psixoloji dəstəklər göstərirlər. Bax, yəni bu psixoloji dəstəyin göstərilməsi istiqamətində də bilirsiniz ki, müəyyən problemlər var, çətinliklər var, bu sahədə mütəxəssislər azdır. Yəni, bax, bu məsələlərdə Azərbaycana, Azərbaycan insanlarına dəstək çox önəmlidir və mən düşünürəm ki, təkcə Türk Şurasına daxil olan ölkələr deyil, dünyanın bütün belə deyək də, o müxtəlif yerlərində, müxtəlif ölkələrində yaşayan insanlar, istər azərbaycanlılar olsun, istər digər millətlərin nümayəndələri olsun, bax, bu məsələlərdə bizə çox ciddi şəkildə dəstək verməlidirlər. Yəni, mənim bildiyim qədər hazırda Dirçəliş Fondunda bir formalaşma prosesi gedir. Yəni, biz onun fəaliyyəti ilə, yəni, yəqin ki, müəyyən bir müddətdən sonra, yaxın müddətdən sonra daha geniş danışa biləcəyik onun fəaliyyəti haqqında. Amma Yaşatın fəaliyyəti bizim gözümüzün qabağındadır və mən bilirəm ki, Yaşat Fondu çox böyük fədakarlıqla, bax, bu 44 günlük müharibənin nəticələrindən əziyyət çəkən insanlara, bizim qazilərimizə, şəhid ailələrimizə çox böyük dəstək göstərirlər. Yəni, hər vasitə ilə onların yanında olmağa çalışırlar. Bax, bu prosesdə mən düşünürəm ki, biz Türk Şurasının imkanlarından da təbii ki, bəhrələnməliyik. Aynur xanım, dövlət büdcəsinin Azərbaycanın işğal olunan ərazilərinə yönləndirilməsi çərçivəsində hansı işlər görülə bilər orada? Mən bildiyim qədər, bugünə qədər Azərbaycan dövlət büdcəsindən bu işğal altında olan ərazilərimizdəki, işğaldan azad olunan ərazilərimizdəki o bərpa işlərinə 2 milyard 2 milyon manat civarında bir vəsait ayrılıb. Amma mən düşünürəm ki, oradakı o dağıntıların miqyası o qədər böyükdür ki, biz hələ uzun müddət ora çox küllü miqdarda vəsait xərcləməli olacaq. Yəni, bu ayrılan vəsaitin də mənim bildiyim qədər artıq böyük bir hissəsi xərclənib. Çünki bilirsiniz, orada böyük işlər görülür. Füzulidə aeroportun tikilməsi, sonra kommunikasiyaların çəkilməsi prosesi, yolların çəkilməsi, elektrik xətlərinin çəkilməsi Şuşa və Şuşa ətrafı bölgələrimizə. Yəni, orada infrastruktur elə dağıdılıb ki, hər şey demək olar ki, sıfırdan qurulur, sıfırdan yaradılır və bu da çox böyük xərc, çox böyük maliyyə vəsaiti tələb eləyən bir məsələdir, ağır bir prosesdir, uzun bir müddəti çəkəcək bir prosesdir. Bunun uzun, belə deyək də, o davam etməsi məsələsi həm də o minalardan təmizləmə prosesi ilə bilirsiniz ki, çox ciddi şəkildə əlaqəlidir. Yəni, dediyim kimi, bugünə qədər Azərbaycan tərəfinə o minalanmış ərazilərin xəritəsi verilmir. Orada isə vəziyyət həddindən artıq kritikdir. Siz təsəvvür eləyin, Prezidentin köməkçisi Hikmət Hacıyev də həmin o Türk Şurası nazirlərinin Ağdam səfərində bunu xüsusi qeyd elədi ki, demək olar ki, addım-addım bizim o ərazilərimizi bunlar mina bastırıblar. Yəni, qarış-qarış mina ilə doldurublar. Yəni, siz təsəvvür eləyin, mən özüm də Ağdamda səfərdə olmuşam media nümayəndələri ilə birlikdə. Yəni, bir cığır yol açılır ki, sən onunla yol gedə biləsən və hər iki tərəfdə qeyd olunur ki, kənara çıxmaq olmaz. Çünki hər tərəf minalanmış bir vəziyyətdədir. Yəni, bilirsiniz, bunun hamısını təmizləmək, o minalardan təmizləmək, sonra da orada bərpa və yenidən qurma işlərini aparmaq, bu çox mürəkkəb, çox ağır, çox çətin bir işdir və çox sevindirici haldır ki, bax, bu məsələdə Türkiyə bütün imkanları ilə, potensialı ilə bizim yanımızdadır və o minalardan təmizlənmə prosesində bizə çox böyük dəstək verirlər, dəstək göstərirlər. Yəni, bax, bu məsələdə mən düşünürəm ki, beynəlxalq təşkilatların diqqətini də Azərbaycana cəlb etmək baxımından o Türk Şurasının sonuncu bu toplantısı, hansı ki haqqında danışırıq, Azərbaycanda keçirilməsi çox böyük önəm daşıyır. Yəni, heç olmasa
Biz indən sonra BMT-nin, ATƏT-in, digər beynəlxalq təşkilatların, digər dövlətlərin, aparıcı dövlətlərin, Avropa Birliyinin diqqətini öz üzərimizə çəkə biləcəyik ki, heç olmasa onlar Ermənistana öz təsir və təzyiq mexanizmlərindən istifadə eləsinlər ki, bax bu mina xəritəsini Azərbaycana verməyə onu məcbur etsinlər. Çox sağ olun, Manur xanım. Təşəkkür edirik studiyamıza gəldiniz və suallarımıza cavablandırdınız. Minnətdarıq sizə. Təşəkkürlər. Biz Türk Dilli Dövlətlərin Əməkdaşlıq Şurasının informasiya və media üzrə məsul nazirləri, yüksək vəzifəli şəxslərinin Ağdama və Gəncə şəhərinə səfərini Teleqraf Media Qrupun rəhbəri Aynur Cəmalla birlikdə müzakirə etdik. Sağ olun.